Mütəxəssislər hesab edirlər ki, mövcud bazar qiymətləri ilə hesablandıqda ailənin bir üzvünün yaxşı yaşaması üçün minimum aylıq 1000 manatı keçən gəlir olmalıdır. Amma sağlamlıq, istirahət xərclərini də nəzərə alanda vəziyyət daha da mürəkkəbləşir. Mövzulu ilə bağlı Kəspi qəzetinin məqaləsini təqdim edirik. Son vaxtlar dükan bazarlarda tez-tez bahalaşma ilə rastlaşırıq. Qiymətlər artdıqca təbii olaraq aylıq xərclər də çox alır. Bu xərclər də maaş, təqaüd hesabına ödənilir. Qaralaşma əslində öyrəşdiyimiz standartları da dəyişir. 3 il öncəki xərclərlə indikilər eyni deyil. Maraqlıdır. Bu gün Azərbaycanda bir ailənin normal yaşaması üçün aylıq nə qədər vəsait lazımdır? Məlumat üçün bildirək ki, 2022-ci ilin dövlət büdcəsində əhali üçün yaşayış minimumu ölkə üzrə 210 manat, əmək qabiliyyətli əhali üçün 220 manat, pensiyalılar üçün 176 manat, uşaqlar üçün 193 manat məbləğində müəyyən edildi. 210 manatla istehlak səbətini doldurmaq mümkündürmü? Eksatçi ekspert Rauf Qaraev deyir ki, hazırda bazarda 50 kq-lıq unun qiyməti 45-50 manatdır. Bir adam üçün illik təxmini 2.5 kisə un lazımdır. Qiymət baxımından hazırda bunu 50 manatdan götürsək 137 manat pul edir. Onun kilosu 1 manata düşür. Bazarda çörəyin qiymətinə baxsaq və uyğunluğu aparsaq 380 qramlıq çörək 50 qəpiyə satılır. Beləliklə İstehlak səbəti ilə məyənnətmək olar ki, bir adamın tək çörəyinə gündəlik azı 50 qəpiq lazımdır. Bu əmək qabiliyyətli şəxs üçündür. Burada pensiyacılar və uşaqlar üçün norma daha aşağıdır. Üstəlik qoyulan minimum tək çörək üçün deyil, bütün un um məhsullarına aid edilir. Minimum əmək haqqı 300 manatdır. 300 manatdan vergiləri çıxsaq təxmini 270 manatdır. Bunun 50 qəpiyi tək bir nəfər üçün gündəlik çörəkdür. Hesab etsək ki, orta hesabla bir ayda 30 tamlı 4 gün var, Deməli, bir insan bir ay ərzində yalnız surəyə 15 manat 20 qəpiy pul xərcləməlidir. Yerdə 254 manat vəsait qalır. Səbətdə əmək qabiliyyətli əhali üçün kartof illik 54,8 kq nəzərdə tutulub. Bir günlük norma təxminən 150 qramdır. Bu qiymətlə aylıq 4 kq 560 qram kartofu hesablasak, kartofun qiyməti hazırda 80 qəpikdirsə, ona çəkilən xərc ailəyə 3 manat 65 qəpiy edir. 354 manatdan çıxsaq yerdə 251 manat 15 qəpiy qəsit qalır. Minimum əmək bazar qiymətlərindən 3 dəfə aşağıdır. Bu gün ən çox bahalaşma yağ məhsullarında müşahidə edilir. Marketlərdə ən ucuz Günəbaxan yağının 1 litri 5 manat 10 qəpiydir. Mütəxəssis vurğulayır ki, Nazirlər Kabinetinin normasında əmək qabiliyyətli əhali üçün bitki yağı, marqarin və digər piylər 10 tonunda 9 kq qeyd olunub. Bu səbətə görə bir adama ayda 912 qram yağ lazımdır. İndiki qiymətlə 5 manat 10 qəpildən hesablasaq və o məbləği 251 manatdan çıxsaq 246 manat qalır. Cədvələ əsasən 1 ay kartofqazatmağı ilə çörək yesək aya 24 manat vəsait lazımdır. Reallıq onu göstərir ki, hazırda minimum əmək haqqı bazar qiymətlərindən azı 3 dəfə aşağıdır. Bir əmək qabiliyyətli şəxsin yaşaması üçün azı 900 manat vəsait lazımdır. Gündəlik qiymətlər qalxarsa hökumət bununla bağlı addım atmalıdır. Çünki Nazirlər komitə ikidə dilən cədvəli minimum əmək haqqı ilə belə uzlaşmır. Nəyinkə bir adamın normal yaşaması minimum əmək haqqı e, bir ailəyə bəs etmir. Mütəxəssis deyir ki, yaşamaq tək yeməkdən, geyinməkdən ibarət deyil. Hər bir insanın istirahət etmək haqqı var. Məsələn, bir ailədə iki nəfərlikdir, ata və ana hərəsi 300 manat alır. 2 övladları var. Onlar məktəblidir. Onların əmək haqqlarından vergiləri çıxsaq təxmini əllərində 540 manat e, vəsait qalacaq. Bu məbləğlə bu ailə istirahət edə bilməz. Hətta hesab etsək ki, yerli həmkarlar təşkilatı ailəyə məzuniyyət zamanı 80% ödəmək də göndəriş versə, yenə də istirahət etmək mümkün olmayacaq. Demək minimum əmək haqqı bazar qiymətlərini nəzərə alaraq ailəyə bəs etməyəcək. Onlar əlavə xərclər üçün kimlərdən isə borc almalıdılar və ya istirahətdən imtina etməlidilər. 1000 manat belə rahat yaşamaya kifayət deyil. Qarşılıq hazırda bazar qiymətlərini nəzərə alaraq öz səbə hesablamalarına əsasən düşünür ki, ailənin bir üzünün orta yaxşı yaşaması üçün 1000 manat belə kifayət deyil. İndiki tələblərə uyğun olaraq hər bir ailə üzvü üçün gəliri 1000 manatdı götürsək və ümumi lükdə ata və ana vergiləri çıxmaqla 800 manat alsa belə bu yenə də rahat yaşamaq üçün kifayət etməyəcək. Rəsmi statistiyaya inansaq və 23% inflyasiyaya nəzər alsaq, bir ailənin üzvlərinin gəliri 1000 manatdan həddini keçməlidir ki, ölkə daxilində normal yaşasın. İndiki halda ölkə üzrə statistik rəqəmləri götürsək, ümumilikdə olaraq əhalinin 25-30% bunu özü üçün edə bilər.